Qan azlığı bir çox problemlərə yol açdığı kimi qan artıqlığı da bəzi xəstəliklərin yaranmasına gətirib çıxarır. Terapevt Süpa Naciyev STV xəbər açıqlamasında bildirir ki, qan artıqlığı xərçəng xəstəliyinin yaranmasına səbəb olur. Qanda olan yüksək trombositlər damarlarda laxtalanma problemlərinə yol aça bilər. Bu laxtalanma ürək və beyin damarlarında da meydana gələ biləcəyi üçün şiddətli trombositozda infarkt və insult kimi risklər yaranır. Ciddi trombositoz eyni zamanda baş gicəllənmə, baş, sinə, görmə pozğunluğu, əl və ayaqların şişməsi, uyuşması və qaşınma kimi müxtəlif simptomlarla qarşılaşa bilər. Ümumiyyətlə qan artıqlığı nədir? Qanın formal elementləri var və plazma hissəsi var. Formal elementlər qanın şərti olaraq 40%-nə təşkil edir. Bura aiddir ağ qan hüceyrələri, leykocitlər, qırmızı qan hüceyrələri, eritrositlər və laxtalama hüceyrələri, trombositlər. Bir də var plazma, yəni su hissəsi. Qanın su hissəsi, bu plazma hissəsi azaldıqda qanın qanda olan eritrositlər, yəni qırmızı qan hüceyrələri böyüyür, çoxalır, bir-birlərinə yapışma halı baş verir. Bu xərçəng xəstəliklərinə də yol aça bilər. Megaloblast anemiya kimi diaqnoza qədər gətirib çıxara bilər. Eyni zamanda qan nəticələrində hemoqlobinin artmasını göstərmiş olur. Bu yalançı bir artmadır, amma yəni burada qan artıqlığı deyil də qanın plazma hissəsinin azalmasıdır. Həkimin sözlərinə görə qanı balansda saxlamaq üçün çəkiyə diqqət etmək və bol maye qəbul etmək lazımdır. Bir sözlə qan damarlarının təmizlənməsini qida məhsulları ilə eləmək mümkündür. Statistika göstərir ki, qan damarlarında tıxanmaların sayı artmaqda davam edir və bu səbəbdən də ölüm halları artıb. Damarlar tutulan zaman qanın hərəkət etməsinə çətinlik yaranır. Belə olduqda qan təzyiqi yüksələr, ürək xəstəliklərinin şiddətlənməsinə səbəb olar. Bəs qanı necə balansda saxlamaq olar? Hər bir insanımız ümumiyyətlə ildə bir dəfə bir check-up keçsə, xüsusilə də qan ümumi analizində eritrositlərin, hemoqlobin miqdarına baxılsa, ferritin, yəni dəmir deposuna baxılsa, bunları çox rahat tezliklə aşkarlamaq olur. İnsanlarımız öz çəkisinin bir 30 ml qədər gün ərzində su tüketsə, qanın ümumi dövrənin qanın həcmini normal səviyyədə saxlasa, doğru düzgün qidalansa, dəmir ehtiva edən qidaları öz rasionlarından çıxartmasalar, bu problemlərlə üzləşmiş olmazlar. Qanı balansda saxlamaq üçün B12, C vitamini zəngin qidalar sağlam qan hüceyrələri üçün vacibdir. Bu zaman düzgün qida seçmək və qidalanmaq çox vacibdir. Mütəxəssislər bildirir ki, qadınların kişilərdən daha çox dəmirə ehtiyacı var. Qadınlar üçün tələb olunan gündəlik dəmir ehtiyacının 18 mg olduğu halda 19-50 yaşlı kişilər üçün orta gündəlik dəmir tələbi 8 mg təşkil edir. Kifayət qədər qırmızı ət və balıq yemək qan azlığının qarşısını ala bilər. Şahnur Qasımova, Səbuhi Mustafayev, STV Xəbər.